Təbii ki, biz az öncə bir müsahibəni də izlədik və müsahibədə Böyük Britaniyanın Brexit sonrası, baxmayaraq ki, Brexit əslində əməldə, yəni kağız üzərində həllini tapıb, hələ də icraatda tam olaraq öz həllini tapmayıb. Bu səbəbdən də Britaniya hökuməti də, Britaniya iqtisadiyyatı da bundan əziyyət çəkir. Digər tərəfdən isə pandemiyayla üzləşdiyi bir vaxt idi və belə olan halda post-pandemiya dövründə bərpa prosesi də nisbətən gecikdi. Post-pandemiya dövründə Böyük Britaniya və onun timsalında ümumilikdə ölkələrdəki vəziyyətə, ölkələrdəki təbii ki, iqtisadiyyata qısa şəkildə nəzər yetirək, daha sonra isə digər aktual məsələlərə keçək. Burada əsas məsələ budur ki, yəni Brexit barəsində biz danışanda, yəni o düzdür, hüquqi cəhətdən öz təsdiqini tapıb. Amma düz deyirsiniz, yəni kağız üzərində tapıb, amma praktiki cəhətdən bu bir gün işi deyil, bir ayın da işi deyil. Bu ən azı 5 il, 10 il, yəni illərin işidir bu burada. Yəni illər keçdikcə bütün bu proseslər hələ təkrarlanacaq, yeni biz məlumatlar alacaq. Əsas moment, əsas nüans odur ki, Brexit, yəni bu pandemiyadan əvvələ düşdü. Yəni demək olar ki, eyni vaxtda düşdü, amma bir balaca hazırlıq çox idi Brexitə. Təxminən 2014-2015-ci illərdən bu proseslərə hazırlıq gedirdi. Söhbət ondan gedir ki, Britaniya iqtisadiyyatına, yəni bu Brexitə baxmayaraq, pandemiyaya baxmayaraq, əsas yəni hansı vəziyyətdə olduğunun bir nömrəli göstəricisi FTSE indeksidir, yəni fond bazarı indeksidir, FTSE, yəni FTSE də deyirlər ona. Biz onun, yəni qrafikına baxanda və Avropa deməli ölkələrinin, aparıcı ölkələrinin, yəni Almaniyanın, Fransanın aparıcı fond indekslərinə baxanda CAC 40-dır, DAX 30-dır və s. əsas baxanda biz görürük ki, Avropa indeksləri tarixi maksimumları təsdiq ediblər, amma FTSE-də biz bunu görmürük. Bu da nə ilə bağlıdır? Birinci növbədə, əgər fond indeksləri Böyük Britaniyanın tarixi maksimumları təsdiq etməyiblərsə, yəni real iqtisadiyyatda çökmə, hər hansı bir problem, borclanma problemləri Avropa İttifaqındakına nisbətən daha qənaət bəxşdir, daha yaxşı vəziyyətdədir. Və belə düşünürəm ki, yaxın deməli, perspektivdə Böyük Britaniya pandemiyadan daha tez çıxan, daha tez bərpa olan ölkələrdən biri olacaq. Yəni, burada əvvəlcədən sanki biz Böyük Britaniya hökuməti və yaxud Böyük Britaniyanın bu Brexit məsələsi ilə məşhur olan strukturlar, o cümlədən səs vermələr, bunlar bunu göstərdi ki, sanki onlar hiss edirdilər ki, böyük bir problem yaranacaq. Ona görə vaxtında Avropa İttifaqından ayrıldılar. Hı. Və bu prosesləri biz daima artıq bu studiyada da neçə ildir, demək olar ki, 3 ilə yaxın olacaq. Yəni, Brexit-in əvvəllərindən bu prosesləri biz müzakirə edirdik. Amma yenidən Böyük Britaniyada Avropa İttifaqına nisbətən daha vəziyyət qənaət bəxşdir. Azər müəllim, son xəbər var, son dəqiqə xəbərləri var, onu da təqdim edək. Daha sonra isə elə bu istiqamətdə müzakirə aparaq. Çünki bilirik ki, lirə manat qarşısında ucuzlaşmağa davam edir və Azərbaycan Mərkəzi Bankının göstəriciləri əsasında aparılan hesablamalara görə artıq bu rəqəm 0,9%-də azalıb və təxminən 19 qəpik təşkil edir və qeyd eləyək ki, son 10 ildə lirənin manata qarşı məzənnəsinin pik həddi 2011-ci ilin mayın 19-unda qeydə alınıb, təxminən 50 qəpik olub, amma ümumilikdə isə lirənin manata qarşı ən yüksək dəyəri 2008-ci ilin yanvarın 15-ində qeydə alınıb və təxminən 74 qəpik olub. Deməli, sürətli şəkildə azalma müşahidə edirik, amma manatın dollara nisbətə məzənnəsi də sabit qalır, yəni 1 manat 70 qəpikdir, dollar hazırda. Lirənin kəskin şəkildə ucuzlaşması nə ilə əlaqədardır və bu ümumilikdə Azərbaycan iqtisadiyyatına necə təsir göstərə bilər? Lirənin ucuzlaşmasının əsas səbəbi, yəni texniki qrafiklərində, qiymət qrafiklərində də biz baxanda görürük ki, əsas deməli, lirə dollara görə ucuzlaşır. Ucuzlaşır və dollar-lirə cütlüyündə dolların burada səsləndi 2008-ci ildən
ucuzlaşma gedir. Yəni dollar lira cütlüyündə ucuzlaşma, yəni dolların möhkəmlənmə trendi artıq demək olar ki minimum 7-8, hətta 10-12 ilə qədərdir. Yəni qrafiklərə biz baxanda liranın deməli bu vəziyyətini biz artıq görürük. Burada problem məsələ burasındadır ki, dollar lira deyəndə biz lira haqqında danışanda lira sərbəst məzənnədir. Üzən məzənnə sistemi ilə işləyir. Ona görə onun qiyməti bu və ya digər halda manipulyasiyalara, spekulyasiyalara möhtac, yəni məhkum olunur. Amma Azərbaycan manatının üstünlüyü ondadır ki, deməli Azərbaycan manatı sərbəst yox, stabil məzənnə sistemindədir. Artıq biz neçə ildir ki, yəni 3 ildən də çoxdur ki, yəni dollar azayana baxanda stabil qiymət 1.70-dir. Plus minus orada spreadlər var. Kommersiyal banklar üçün o spreadlər təsdiq olunub. Amma belə götürəndə, yəni Azərbaycan manatının stabilliyi dollar liranın üzən məzənnə sistemində olması, azad deməli ticarətdə olması və dünyada ümumiyyətlə dolların inkişaf etməkdə olan ölkələrin valyutalarına, o cümlədən rublə görə, o cümlədən dollar lirəsinə görə, Cənubi Afrika valyutasına görə, Meksika valyutasına görə biz möhkəmlənməsinin şahidi oluruq. Və əlbəttə burada bu nə gözlənəcək? Yəni dollar burada Türk lirəsi Azərbaycan manatına görə zəifləyirsə, bu Azərbaycan-Türkiyə münasibətlərində, yəni ticarət, yəni iqtisadi münasibətlərində mənə də gəlir ki, Türkiyənin xeyrinə olacaq birinci növbədə, yəni Türkiyədən eksport məsələsi burada artmalıdır. Amma burada belə bir şey də var ki, yəni Türk mallarına deməli qiymət artımı çox da təsir etməməlidir burada. Yəni burada iki ölkə də prinsipcə, yəni balanslaşdırılmış iqtisadi siyasət aparsalar, yəni burada birinci növbədə Türkiyənin deməli üstünlükləri var. Yəni ucuz valyuta ilə daxil olur bazara. Yəni onun eksportu, bizə də importu. Nəzərə alsaq ki, bizdə də stabil valyuta məzənnəsidir. Azərbaycan manatı stabildir. Yəni burada yəni negativ bir tendensiyanın şahidi mən olmuram, mən bu haqda düşünmürəm. Burada yəni lap kəskin düşüşlərdən getsə, bundan sonra yəni güclü trendlər aylarla yenə də davam etsə, manata görə, yəni lira ilə manat arasında olan münasibətə, o zaman bəli, müəyyən təhlükələr, müəyyən problemlər yarana bilər. Amma bu hələ ki qısa müddətli, heç orta müddətli də deyil. Yəni liranın düşməsi manata görə, yəni belə bir qlobal problem yaradır. Əslində, müəyyən strukturları, müəyyən Azərbaycanın özündə də iqtisadi sferada olan fəaliyyət göstərən hüquqi və fiziki şəxsləri müəyyən aktiv hərəkətləri məcbur edəcək ki, bu da ümumiyyətlə iqtisadiyyata xeyirdir. Təşəkkürümüzü bildirik və avronun məzənnəsi də 0,2% artaraq 1 manat 97 qəpik olub təxminən. Bunu da tamaşaçılarımızın diqqətinə çatdıraq. İndi isə təklif edərdim ki, neft qiymətlərinə keçək. Çünki neft qiymətlərində də ciddi artım müşahidə olunur və 4 oktyabrdan 11 oktyabra kimi WTI markalı neftin qiymətinə ilkin olaraq nəzər yetirək və 4 oktyabrda bu rəqəm təxminən 78 dollar idisa, 11 oktyabrda artıq 81 dollara qədər yüksəlib, yəni kifayət qədər artım müşahidə olunur və Brent markalı neftə də eyni tendensiya, yəni artım tendensiyası müşahidə olunur və 4 oktyabrda bu rəqəm 82 dollara yaxın idisa, artıq 11 oktyabrda 84 dollara yaxınlaşır artım və Azerlight markalı neftin qiymətində də artım müşahidə olunur. 4 oktyabrda neftin qiyməti Light markalı neftin qiyməti 82 dollardan yüksək idisə, artıq 8 oktyabrda bu rəqəm 86 dollara qədər artıb. Deməli, əslində proqnozlar özünü doğruldur və proqnozlar ondan ibarət idi ki, 100 dollar həddinə qədər çata bilər və indiki mərhələdə biz artıq 86-87 dolları qədər görə bilirik. Artım hansı formada davam edə bilər və nəzərə alsaq ki, pandemiyadan artıq bərpa prosesi gedir yavaş-yavaş və bazarlarda bir canlanma müşahidə edirik. Necə olacaq bundan sonraki mərhələdə? Burada bir də qeyd etmək istəyirəm ki, neftin qiymətində artım trendi 18 aydır davam edir. Keçən ilin aprel ayından davam edir.
Bu həm Brent markalı neftə aiddir, həm WTI. Amerika nefti o cümlədən bu fonda Azeri Light markalı Azərbaycan neftində qiyməti artır. Və qiymətlərdən görürük ki, Azeri Light markalı neftin qiyməti daha bahadır. Ona görə belə götürsək, Azeri Light markalı neftin qiyməti prinsipcə müəyyən hədəflərə çatıb artıq. Hətta o hədəfləri keçib də, yəni yaxın zamanlarda biz deməli belə bir tendensiyanın şahidi oluruq. 18 ay trend qalxırsa, yəni bu qalxış trendi varsa, müəyyən qədər bir pauza ola bilər, korreksiyalar baş verə bilər. Yəni söhbət ondan gedir ki, bugünkü günə, yəni 28 sentyabrda bu studiyada mən dedim, yəni mütəmadi olaraq biz neftin qiymətini həmişə müzakirə edirik, yəni aylardır, keçən ildən də götürsək, yəni neftin qiyməti bir mənalı olaraq yenə də artın trendində qalır. Bu, bütün markalı olan neftlərə aid, neft qiymətlərinə aiddir və bunlara əsas təsir edən səbəblərdən də biri, yəni əsas səbəblərdən biri, keçən həftənin deməli, birinci günü ayın 4-də OPEC-in qərarı idi ki, yəni müəyyən gözləntilər vardı ki, OPEC müəyyən qədər deməli, hasilat həcmini artıracaq, amma biz onu gözləmirdik. Biz onu gözləmirdik, çünki onu biz texniki qrafiklərdə görürdük. Yəni analitiklər deyirdilər, artırılma yəni, ehtimalı çoxdur, amma biz onun təsdiqini qrafikdə görmürdük. Ona görə biz onda deyirdik ki, 85-ə qədər bu gedəcək. Və biz bunun təsdiqində nə gördük? Əvvəlki OPEC-in qərarı 400 min sutkalıq hasilat yenə də qüvvədə qalır. Ən azı noyabrın 1-nə qədər. Ona görə ən azı noyabrın 1-nə qədər biz neftin qiymətində artım trendinin şahidi olacaq. Amma burada yenə deyirəm, həmişə bir problem olur. Yəni, müəyyən bazar iştirakçıları, traderlar səhv salırlar. Yəni, elə bilirlər ki, bu trend artımdadırsa, onu mütləq indi almaq olar. İndi onun qiyməti de spekulativ əməliyyatlar həyata keçirmək olar. Amma bunu nəzərə almaq lazımdır ki, əgər siz bazara bu gün daxil olursunuzsa, nəzərə almalısınız ki, bu qiymət 18 ayda artır. Bu qiymət 30 dollardan, 20 dollardan, yəni tarixi minimumlar olub orada 15 dollardan, 15-90 cent orada var idi, 16 dollar deyək Brent neftində. Amma WTI Amerika neftində biz mənfi 38 dolları görmüşük, misal üçün. Yəni bu müəyyən bugün bazara daxil olmaq istəyən investor deməzdim, daha çox spekulyantlar, onlar nəzərə almalıdır ki, neftin qiyməti 18 aydır davam edir və siz uzun müddətli əməliyyatlara indi aça bilməzsiniz. Siz uzun müddətli əməliyyata daxil olmaq üçün daha böyük korreksiyaları gözləməlisiniz. Ona görə də burada bir mənalı ancaq orta qısa müddətli trendlərdən söhbət gedə bilər ki, bunun üçün də bazara düzgün girişi müəyyənləşdirməlidirlər. Yaxın, burada bir detalı, vacib detalı mən qeyd etmək istəyirəm ki, əgər gələn həftə, ayın 18-nə qədər qiymət Brent neftində 84.40, yəni 84 dollar 40 cent üzərində möhkəmlənib qala bilsə, yəni həftənin yekunlarına görə bazarı biz bu qiymətlə bağlayıb, gələn həftənin birinci günü 18 oktyabrda bu qiymətlə aça bilsək, o zaman biz trendin davamını görəcəyik 98 dollara qədər, 97-98 dollara qədər. Mən 100-ü niyə görə demirəm, o çox psixoloji bir həddir, ona görə o çox bir ciddi bir şey. Ancaq işdir, gələn həftənin birinci gününə qədər qiymət qısa müddətli 85 dollara çatsa, yəni Brent-ə görə deyirəm, yəni Azeri Light demək olar ki, çatıb, Brent nefti çatıb orada qala bilməsə və oradan bir əks, bir qayıdış istiqamət götürsə, yenə də bu trend dönüşü olmayacaq. Amma burada biz korreksiyanı, yəni hər hansı bir korreksiyanın şahidi ola bilərik. Onun görə 84 dollar 40 cent qiymətinə çox güclü diqqət yetirmək lazımdır. Gündəlik zaman intervalı azdır. Ən azı həftəlik zaman intervalında qiymətin bu səviyyədə möhkəmlənməsini gözləməliyik ki, trend davam etsin. Əks halda korreksiyaya başlayırıq. Korreksiyadan sonra bir də baxırıq. Bu korreksiyadırsa, biz alırıq, yəni bu qiymətin gəndə, yəni demişdim mən keçən görüşümüzdə, yəni korreksiya baş versə, korreksiyadan sonra mütləq bir impuls görəcək 100 dollara. Amma belə bir şey ola bilər ki, korreksiya ola bilər. Əks qayıdış aşağı ola bilər və bu korreksiya impulsa çevrilib daha aşağılara qiymət gedə bilər ki, biz bu zaman artıq trend dönüşündən danışa bilərik ki, bunun da deməli, bugünkü günə hər hansı bir simptomu belə deyə əsasları yoxdur. Yəni trend bir mənalı olaraq hələ ki artın trendində qalır, istiqamətdə qalır.